Mən Muradlı İradə Sərvan qızı. 2010-cu ildə Yevlax rayonu Xaldan kəndindən anadan olmuşam. Yevlax rayon Xaldan kənd kompleks tam orta məktəbin 7-ci sinif şagirdiyəm. Vətənnə virtual səyahət adlı təqdimat müsabiqəsinə katılmaq da məqsədim. Azərbaycan həqiqətlərini və bu diyarın gözəlliklərini yeniyetmə və gənc nəsillə tanıtmək, onların vətənə, torpağa, tariximizə Hürmət ruhunda tərbiyə edilməsində rol almaqdır. Anam Qarabagın zinəti olub, başını taht kimi bəzəyir Şuşa. Dağlar zirvəsində xayala dalıb, dincələn qartala bənzəyir Şuşa. Uca dağ başında, sıldırım qayaların üstündə məğrur Şuşam, Tanrının özəli ilə çəkdiği, həm dahiyanə, həm də sadə təbi gözəlliyin özüdür. Sanki tanrı onu xalq edərkən yaman gözlərə tuş gələ biləcəyini hiss edərək dörd bir tərəfini şiş ucu qayalarla bəsədi. Daş içində elə bir şəzəllik şey yaratdı ki, bütün dünya heyran qaldı. Deyirlər gözəllik ona verilənə həmişə xoşbəxtlik gətirmirmi? Əziz Küşan, bunu sənin timsalında biz gördük. Tarixin uzun, mürəccəb yollarında başın nələr çəkmədi? Nələr görmədin? amma heç vaxt sımmadın, əyilmədin. Qaraqaxan Pənahəli Xan 1750-ci ildə dərin uturularla, dərələrlə əhatə olunan hündür, əl çatmaz bir yerdə Şaqaləsın əsasını qoydu. Şəhər ilk vaxtlar onun yaradıcısının adı ilə Pənahabad, sonra isə qala adlandırılmağa başladı. İndiki adı coğrafi mövqeyi və mənzərəsi ilə bağlı olaraq yaranıb. Qala Şuşa tutdu. Nähənd qayının üzərində yerləşdiyinə görə əvvəl Şişə, sonralar Şuşa adlandırılmışdır. Getdikcə gözəlləşən Şuşa sənətkarlıq və ticarət mərkəzi kimi Qafqazda məşhurlaşır, inkişaf etmiş şəhərlərlə bir sıra da dayanır. 18-ci əsrin 2-ci yarısında Azərbaycanın mühüm strateji əhəmiyyətli şəhərinə çevrilən Şuşa uzun illər boyu Qarabağ xanlığının paytaxtı olmuşdur. Şuşa Coğrafi mövqeyi və gözəl təbiəti ilə də həmişə diqqət mərkəzində olub. İlin bütün fəsillərində yaşıl dolunu əynindən çıxarmayan şuşam meşələri sanki kəmər kimi qalanın belinə dolanaraq onun füsünçaylığının daha da artırır. Bulaqların zümzüməsi, quşların nəğməsi, gül sənəti o qədər qeyradədir ki, elə bil insan ruhuna laylay deyir, onu ovudur. Burada təbiətin gözəlliyi Onun harmoniyası özünə elə parlaq boyalarla bürüzə verir ki, bu ilahi cazibənin təsirindən çıxmaq mümkün olmur. Başı bulutlara değən Kirs dağı, suyu diş toynadanısa bulağı, öz arşınallığı ilə seçilən xarə bülbülcülü, əfsanəvi cıdır düzü. Daha nələr, nələr? Təbiətin bizə əmanətidir. Şuşanın gözəl təbiəti və əsrarəngiz mənzərəsi burada yaşayanların ruhuna hoparaq Sinələrini bayatlı, dillərini şeirli, musiqi ilədir. Dillər əzbər olan bir misradə değildiyi kimi. Küllə Qarabağın abi həyatı nərm, nazik bayatıdır, bayatı. Şohadan kimlər keçməyib? Dostda, düşməndə, səyyahda. Hər kəs öz qəlbinin gözü ilə bu şəhərə qiymət verib. Rus şairi Sergey Yesenin Onun gözəlliyini, insanların musiqi olan bağlılığını belə dilə gətirib. Ağar oxumursansa, deməli şualı deyilsən. Bu da danılmaz bir həqiqətdir ki, bu torpaq Azərbaycan mədəniyyətinə daxiləl bəxş edib. Əlbəttə ki, onların yalnız adlarının sadalanması neçə-neçə səhifəyə sığmaz. İlk dəfə Yaxın Şərqdə operanın əsasını qoyan Üzeyir Hacıbəyli, muğam sənətini zirvələrə ucaldan Xan Şuniski, İtaliyada vokal təhsil alan ilk Azərbaycanlı bülbül, klassik əsərlər müəllifi Fikrat Əmirov, müğənnidir Rəşid bəhbudov və başqaları musiqi sevərlərin yaddaşında dərin iz qoymuşdur. Cəsarətlə demək olar ki, Şunanın verdiyi musiqi istedadlarını dünyanın heç bir ölkəsi verməyib. Şərqin Konservatoriyası Qafqazın sənət məbədi adlarından da haqlı olaraq qazanmışdır. Bu səhəirli şəhər poeziya beşiği də sayılıb. Şeir tacizarı Vəqifin yaradıcılığı huşada titrəklənmiş. Burada Qasım bəy Zakir yazıp yaratmış. Xan qızı Natəvanın şeir məclisləri dillər əzbərinə çevrilmişdir. Əbdülrəhim bəy Haqverdiyev, Nəcəf bəy Vəzrov, Firudun Məktəəli kimi şəxsiyyətlər Bu torpağın verdiyi güc sayəsində öz xalqı, milləti üçün zülmətdə yanan işıq oldular. Şuşa bütün Azərbaycanlılar üçün son dərəcə əziz və hər birimizin qırılmaz mənəvi tellərlə sıx bağlı olduğumuz şəhərdir. Biz 28 il idi ki, bu torpaqlara ayaq basa bilmirdik. Çünki Şuşa işğal altında idi. Mənfur ermənilər bu illər ərzində Şuşanın sünnəyə yaralar vurdu. Burada ağla sığılmaz vandayizm əməlləri törədib. 28 il, 8 may tarixi, ən qiymətli sərvətimizin tən günü. Qara Bağ dağlarında günəşin batan günü kimi anıldı. Əziz Şuşa, sən necə dözdün? Necə səbr etdin bu illərdə bizsizliyə? 28 il xain düşmənin qurduğu tələ ilə Öz doğma övladlarından ayrı düşərək zindan həyatı yaşadıq. Bu illərdə düşmən səni taladı, odladı, yağmaladı. Bütün bu illərdə sənə nə əlimiz çatdı, nə ünümüz yetdi. Ancaq nəhayət 2020-ci il noyabrın 8-də sənin qarlı zirvələrində günəş doğdu. Azadlıq günəşi. Oğrunda ölən və ölməyə hazır olan vətən oğulları və düşmənin başını əzən dəmir yumruq bu torpağı yenidən vətən etdi. Ali baş komandan İlham Əliyevin Şuşa azad edildi. Şuşa indi azaddır. Biz Şuşaya qayıtmışıq cümlələri Azərbaycanın son 100 illik tarixinin ən möhtəşəm müjdəsidir. İcid əsgərlərimiz Şuşanı Soyuq Noyabr gecəsində sıldırımlar dırmışıb əlbəyəxə döyüşü aldı. Şüşə kimi qoruyə-qoruyə. Amandı, çatlamasın. Cızılmasın ehtiyati ilə düşmənin caynağından qopardılar. Bütün bu illərdə şüşə bizi gözləyirdi. Biz gəlməli idik və biz gəldik. Bu gəliş elə bir gəliş idi ki, düşmən lərzəyə gəldi. Bütün dünyaya səs saldı bu gəliş ats qoyununa Azərbaycan şuşan gəlir qucağına neçə ildir həsrətinlə yanan gəlir qucağına başını deh tut şuşa çox incimisən ağrımısan çox şükür o günlərə son qoyuldu prezidentimizin məğrurluqla dediyi kimi bu torpağın sahipləri qaydıblar əlində bayraq ürəyində vətən sevgisi əbədi yaşayacaq Bu topraklarda